Azad olunmuş ərazilərə böyük qayıdış proqramı üzrə Tərtərin Talış kəndində də sakinlərin məşğulluğu ilə bağlı işlər görülür. Dövlət Məşğulluq Agentliyi tərəfindən özünə məşğulluq proqramına cəlb edilən Talış sakinlərindən 7-sinə bugün maldarlıq təsərrüfatı üçün heyvan verilib. Sakinlərə təqdim olunan iri buynuzlu heyvanlar yem və tövlə ilə də təmin olunub. Daha iki kənd sakininə də yaxın günlərdə arıçılıq və qəssablıqla məşğul olmaq üçün aktivlər veriləcək. Hər bir bizim vətəndaşımıza 3 iri buynuzlu heyvan və 1 ton qüvvəli yem təqdim olunacaq. Bununla da həmin insanlar öz təsərrüfatlarını quracaqlar. Bundan sonra onların monitorinqləri həyata keçiriləcək. Monitorinqlər nəticəsində nəticələr əldə etmiş vətəndaşlara bir ildən sonra həmin əmlaklar onların mülkiyyətinə veriləcək ki, bundan sonra da onlar öz təsərrüfatlarını aparsınlar, ailə gəlirlərinə qatqıda bulunsunlar. Sonra bundan sonra da biz digər qurumlarla, məsələn, KOBİA ilə birlikdə onlara güzəştli kreditlərin təqdim olması və digər qida təhlükəsi agentliyinə digər olaraq xidmətlərini göstərməsin həyata keçirəcək ki, həmin vətəndaşlara da öz təsərrüfatlarını normal şəkildə həyata keçirərək gəlir əldə eləsinlər. Kənd sakinlərindən 44 nəfər artıq aktiv məşğulluq proqramları ilə əhatə olunub. Onlardan 29 nəfər qurumun dəstəyi ilə işlə təmin edilib. Daha bir qrup sakinin də məşğulluğunun təminatı üçün işlər aparılır. Mart ayının 18-dən bizi dövlət bura gətirib, öz torpağımıza köçürüb gətirib. O 2 aydır bir yaşayırıq burada. Hər aylanı işlə təmin edirik. Hərə bir, məsəl üçün, bir evdən 2 nəfərə, 1 nəfərə elə iş veriblər. Hamı iş deyil, hamı iş gücündə durur. Məktəbdə gözətçi işləyirəm, qardaş. Şaxçıdır, hər bir şeyimiz var. Şanımız var, məktəbimiz var, baxçamız var, hər şeyimiz var, qardaş. Hər bir şəraitimiz var. Restoranda çalışırıq. Hatta bizim burada martın 20-sində köçmüşük, bir dənə də toyumuz olubdur. Kənddə özünə məşğulluq proqramına cəlb olunan sakinləri üçün ilk mərhələdə Kiçik və Orta Biznesin İnkişafı Agentliyi ilə birgə biznes təlimlər təşkil edilib. Ərazidə fəaliyyət göstərən müəssisələr müəyyən olunub, vakansiya tələbləri öyrənilib. İşə götürənlərlə birgə işçilərin əmək haqqının maliyyələşdirilməsi proqramına cəlb olunacaq sakinlərin əmək haqqının bir hissəsi Dövlət Məşğulluq Agentliyi tərəfindən ödəniləcək ki, bununla proqram sakinlərin məşğulluğu ilə yanaşı ərazidəki işə götürənlərə də dəstək olacaq. Eləcə də kənd sakinlərinin bir qisminin yeni peşələrə yiyələnmələri üçün onlara peşə hazırlığı kurslarının keçirilməsi də nəzərdə tutulub.